Salam. Bugünkü videomuzda İngilis dili Time Test Bank-ından adjective adverb sifət və zərf mövzusuna aid verilmiş test tapşırıqları ilə tanış olacağıq. 1-ci sualda bizə lazımdır wrong, yəni səhv variantı tapmaq. Baxın, burada variantlarda verilmiş cümlələr elə Oruc Musayevin vəsaitindəndir. Əgər axtarırsınızsa ki, məsələn, biz bunları hardan öyrənə bilərik? Məsələn, bax bu sualın cavabı elə Oruc Musayevdən sifət mövzusunu oxuyaraq ə, oradan tanış ola bilərsiniz. A variantında qualitative adjectives describe uh, objects directly by denoting their shape, size, color and other general characteristics. Bu düzdür. Çünki bu əsli sifətlər, ə, deməli, izah etdikləri sözün ölçüsünü, formasını, rəngini və ya ümumi xarakteristikasını bildirir. Məs elə qualitative adjective-lərdir ki, onlar həm dərəcələndirilə bilər, onlar ə, müxtəlif dərəcələrdə istifadə oluna bilər, ad, müqayisə, üstünlük, bax bunlar qualitative adjective-lərdir. Amma relative adjective-lər nisbi ə, sifətlərdir ki, onlar dərəcələndirilə bilmir. İndi B-də, deməli, A variantımız düz oldu. Sonra B-yə baxırıq. B-də deyir ki, relative adjectives describe objects indirectly. Bax, yadda saxlayın. Obdyektləri dolayısı, dolay yolla təsvir eləyir. Yəni birbaşa yox. Bax, qualitative adjectiveslər, yəni birbaşa təyin etdiyi sözün ya ölçüsünü, formasını, rəngini bildirir. Bunlar dolay yolla, birbaşa, yəni obyektlərlə əlaqəni bildirir. Məsələn, burada relation nə ola bilər? Hansı əlaqə? Bax, material bildirə bilər. Məsələn, wooden, woolen, taxtadan, odundan, yoxsa taxtadakı odundan volon yaxud yunnan ondan sonra place yer bildirə bilər məsəl Azərbaycanlı, amerikan, rus bu özü də adjective-dir. Bax bunların hamısı relative adjective-lərdir. Və yaxud da zaman bildirə bilər məsəl gündəlik, daily, monthly, yearly, weekly və sair. Bunlar relative adjective-lərdir. Deməli ikincə ikidə düzdür. Indirectly təsvir edir və digər obyektlərlə olan relation. Bax bunları yadınızsa, soru da relation to other objects düzdür. C deyir ki, relative adjectives are gradable. Xeyr. Nisbi e, sifətlər dərəcələnə bilən deyil. Onların dərəcələri yoxdur. Adi müqayisə, üstünlük. Bir mənliklə də düşünün ki, məsələn mən deyirəm ki, woodun taxtadan bu deyirəm ki, nisbi sifətdir, da. Mən bu taxtadan nisbi sifətdirsə, bunu mən necə dərəcəli, dərəcələyəcəm? Bir var deyirəm yorğunam. Bunu dərəcələyə bilərəm. Və yafə deyirəm cold soyuqdur. Dərəcələyə bilərəm ki, az soyuqdur, bir az soyuqdur, ki, çox soyuqdur, dəhşət soyuqdur deyə bilərəm. Amma ki mən bu taxtadandır, bir az taxtadandır, çox taxtadandır, ən taxtadandır. Bunu təbii ki olmayacaq. Çünki məntiq də deyil də, yəni bunu mən necə dərəcəyə istifadə edəcəm ki? Bir şey yataqdadandır, ya şüşədəndir, ya daşdandır. Yəni bunu nisbi sifətdir bu. Bu və yaxud da ki, təsəvvür eləyin ki, nisbi sifətdir Azərbaycanlı. Azərbaycanlı müğənnidir. Burada Azərbaycanlı nisbi sifətdir. İndi yaxşı, mənə deyirlər ki, bunu dərəcələ. Bir var ki, mən deyirəm ki, yorğunam, bir az yorğunam, az yorğunam, çox yorğunam. Bunu dərəcələyə bilərəm. Azərbaycanlıyam, onu necə dərəcəliyim? Bir az, çox, az. Burda artıq ya Azərbaycanlısan, ya da değilsən ya ingilis sən ya da değilsən. Yəni bunu ona görə biz bax ya ya da dediyimizə görə də dərəcələndirilə bilməyən sifətlərdə aza or qualities var deyirlər. Yəni ya bu var ya da yoxdur. Bunun dərəcəsi olmaz. Ona görə də C variantı səhvdir və bizə də wrong lazımdı C-ni götürürük. D-də qualitative adjective-lərin yuxarıda qeyd etdim ki, yəni bu sifətlərin 3 dərəcəsi olur. Dərəcələndə bilirdiyə AD müqayisə üstün dərəcəsi olur, düzdür. E də deyir ki, agent golden yearly are relative adjectives. Bəli, elə yuxarıda da qeyd etdim ki, sizə origin bildirirsə, məsəl üçün hardandır? Afrikalı, Asiyalı, Amerikalı relative adjective-lərdir. Material bildirirsə, məsələn, bax golden qızıldandır, şüşədəndir, ipəkdəndir, relative adjective-dir. Yaxud da ki, zaman bildirə bilər, məkan bildirə bilər bunlar. Time bildirə bilər, baxın, yearly illik, monthly aylıq, weekly həftəlik. Bunlar həm də sifat ola bilər, həm sifət olur, həm də zərf ola bilər. Yəni bunların özü də relative adjective-lərdir. Bu da düzdür. Səhvimizi tapdıq ki, relative adjectives gradable deyil. Baxırıq ikinci testə. İkinci testdə deyir ki, which of the following about the adverb is is yoxsa are correct. Yəni aşağıdakılardan zərf haqqında deyilmiş fikirlərdən hansı yaxud hansılar düzdür? Adverbs are usually come in the following order manner, place, time place. Baxın, məsəl deyirəm ki, zərf aşağıdakı sırayla gələ bilməz. Mən də time, mən də sizə deyirəm ki, yox, bu yanlışdır. Sonra keçirəm, 2 düzdür və yaxud 3 düzdür, amma <coughs> Bəcədə ola bilsin ki, siz bilmirsiz ki, bu nə niyə yanlışdır. Ola bilər ki, məsələn, ola bilsin ki, adverblərin sırası haqqında məlumatınız yoxdursa, mən bu sualın izahına etməmişdən öncə, istəyirəm sizə bəzi məlumatlar verim, zərfin məsələn, düzülüşüdür, positionıdır. Ondan sonra keçək yenə də bu suala ki, sual daha anlaşılır olsun sizin üçün. 2-ncisi, position of adverbs. Ayə sizə düşək zərfin cümlədə position nədir? Yəni yeri. Zərfin cümlədə yeri. Bax bunları da ingiliscəni öyrənin, Azərbaycan dilinə tərcümə etməyə də. Initial position əvvəlində, yəni cümlənin əvvəlində gəlməsidir. Mid position da middle ortasında gəlməsidir. Final position da yəni cümlənin sonunda gəlməsidir. Və zərf bilin ki, cümlənin həm initial, həm mid position, həm də final position da ola bilər. Öndə də gələ bilər, ortada da, sonda da. Məsəl üçün baxın comment adverbs var. Comment adverbs Ə, bu modal sözlər kimi danışılan fikrə münasibət bildirən sözlərdir. Discourse markerlər kimi. Məsələn, luckily, xoşbəxtlikdən, unfortunately, təəssüf ki, ə, şanssızlıqdan. Bax, bunlar comment adverblərdir və bir dənə də speaking of which, yeri gəlmişkən bir şeydə deyim ki, bu comment adverblər ki var. Məsələn, çün zərf cümlədə nəyi təyin edir? Zərf cümlədə feili təyin edir. Zərf sifəti təyin edir, zərf zərfi təyin edir. Amma bu comment adverblər İmende cümlədə hansısa bir cümlə üzvünü deyil də bütün bir cümlənin mənasına aid olur. Məsəl üçün xoşbəxtlikdən heç kəs zədələnməmişdi deyəndə mən orada nə nobody-ni izah etmir, luckily ya qotu ya hötü incəri, qot hötü incə deməli izah etmir. Comment adverblər bütünlükdə cümlənin bütün bir mənasına aid olur. Bunu da yadda saxlayarsınız. Və cümldə harda gəldi? Əvəldə. Və yoxdur ki bu ə, zaman zəfrləri, adverbs of frequency ə, sıxlıq bildirən zəfrlər ki var. Cümlədə bilirsiz, felin önündə də gələ bilər, ə, amma cümlənin lap əvəlində də gələ bilər. Adverbs of time, zaman zərflərini də dedik ki, biz cümlənin başında da gələ bilər, sonunda da gələ bilər. Yəni həm initial, həm final positionda ola bilər. Adverbs of manner-ə gəlincə, mənə çox nadir hallarda öndə gələ bilər. Yəni bu literary language-a aiddir. Bədii dilə aiddir. Məsələn, carefully she opened the box. Diqqətlə o qutunu açdı. Amma belə də adətən məsələn, felin yanında gələr ya cümlənin sonunda gələr, amma çox da istifadə olunmur bu version, amma olur. Mid position, ortada gəlməsi. Baxın, she carefully opens the box. Bu bildiyimiz qaydadır. Carefully burada diqqətlə açdı. Təyin etdiyi felin yanındadır ya cümlənin sonunda da ola bilərdi. Məsələn, she opened the box carefully. Uh, they were seriously injured. Yanıda yəni burada e, participle 2-nu injured -i. təsvir e, deməli təyin edir və onun da yanında gəlib. Deməli, harda gəlib? Ortada. Baxın, bu nümunələrin hamısında ortada gəlibdi. Digə zərflər də var ki, final position-dakı sonda gəlməsi də məsələn, she always fix very quickly. O da kimdirsə mənim kimi çox sürətli danışır. Təzə hərəkət zərfidir, necə danışır? Sürətli danışır, cümlənin sonunda gəlir. She can dance as a marvelously. Bu da təzə hərəkət də, deməli, zərfidir. Çox ejazkar rəqs edir, cümlənin sonunda gəlir. Adverbs of place yer zərfləridir, cümlənin sonunda gəlməsinə aiddir münəlalardır. Adverbs of time, zaman zəftləri də bizdə də bəzən öndə də gələ bilər, sonda daha çox işlənir. Bax belə. Deməli, position haqqında sual düşsə, biz bilirik ki, initial, mid position and final position, üç positionda da zəftlər gələ bilər. O çı qaldığı adverblərin cümlədə düzülüşünə, cümlədə sırasına bax o zaman yadda saxlamalıyıq ki, biz birinci fel gəlir. Məsəl üçün cümlədə bir neçə zərf var. Deyir ki, she runs o sürətlə ə, qaçdı çölə, axşam, nə bilim saat 8-dən öncə çörək almaq üçün. Yəni cümlədə məsələn baxın eyni vaxtda feldən sonra mənə təz bildirən place, frequency, time, purpose var. O zaman da bax sıra elə burada olduğu kimi olacaq. Yəni, yəni mənə gələcək place gəlib sonra time gəlməli daha. Time, yəni zaman zərfləri sonunda olur. Durub time-ı önə keçirməyin. Yəni time gəlib durub mənədən sonra place-dən əvvəl ola bilməz. Necə ki, adjective-lər var. İndi mən sizə 1-2 cümlə çində də deyəcəm onu sizə. She runs quickly outside every evening before dinner. Məsələn deyirəm ki, o və ya hoxdakı çölə gedir və ya hox çöldə ehtiyatla qaçır, gəzir. Every evening hər axşam. Every evening frequency-də də da, yəni bu always, usually, everyday, bunların hamısı frequency adverb-lərdir. Time zaman, sonra da ki purpose məqsəd bildirir. Məsələn, pul qazanmaq üçün. İndi burada cümlə qura bilərik də fərqli-fərqli cümlələr. Amma yadda saxlayın ki, mənə place, ondan sonra time olacaq. Əsas kateqoriya mənə, place, frequency, time, purpose. Bax bu sıra ilə olacaq baxın ən böyük kateqoriya, ən böyük bölükü bax bu üçüdür. How, where, when. Bunu yadda saxlayarsınız ki, məsəl zərfin baxırsınız ki, bir neçə zərf varsa cümlədə o zaman how, where, when. How nədir? Hərəkətin necə eldi edildiyini bildirən zərflər, tərz hərəkət zərfləridir. Bunlar birinci gəlir. Sonra where məkan bildirən gəlir, sonra da when zaman bildirən gəlir. Deməli, baxın, mən nə place time gələcək. Amma time önə keçmir ha. Mənə təz bildirən, sonra yer bildirən, ondan sonra da zaman bildirən söz ə, deməli zəfər gəlməlidir. Və nümunələrə də baxın. The New York Knicks played mercilessly in Boston last night. Bax burada marvelous necə oynadılar? Möhtəşəm oynadılar. Bu təz hərəkət zərfidir. Təbii ki, played feldən sonra təz hərəkət zərfi gəlib. Harda oynadılar? Bostonda. Məkan zamandan öndə gəlməlidir. Məkanlıq gəlir. Ən sonda da zaman zərfi. Zaman zəfərləri initial positionda da olur, final positionda da olur və düzülüşdə də yadınızda qalsın ki, mənə place time olacaq. Burada başqa nümunələr də verilib. İndi keçək sualımıza. Baxın, indi testimizə baxa bilərik. İndi birinciyə baxırıq. Adverbs usually come in the following order. Adətən aşağıdakı sıra ilə gəlir. Mənə time place. Artıq bizim üçün ə, çox rahatdı bilmək ki, xeyr, bu cür sıra ilə gəlmir. Time place-dən sonra gəlir. Çünki mənə tərs. Sonra biz deyirik ki, how, where, when, how, where, when, yəni tərzini bildirməliyik, məkanını, sonra zamanını bildirməli idik. Deməli, bizim birinci cümləmiz yanlışdır. Düzgün sıra ilə düzülməyibdi. Və sonra baxırıq. 1 saniyə. Deməli, bir yanlışdır. Ondan sonra 2-yə baxırıq. 2-də deyir ki, 2-də deyir ki, We with, with the verbs go, come or leave, the adverbs come in the following order. Place manner time. Ə, aşağıdakı feillərlə, yəni go, come, leave feilləri ilə place mənə, sonra time gəlir struktur. Bunu biz ə, başa düşmək üçün gələk bir dənə cümlə quraq da, yoxsa belə də nə bilək, nə deyirik. Bir dənə cümlə qururuq ki, məsəl go getmək. Deyirəm ki, I went home, mən getdim evə quickly after dinner, yəni dünən deyirəm ki I went home quickly um yesterday. Bax, o zaman necə gəldi? Qovdan sonra hara getdim? Evə getdim. Place gəldi. Sonra necə getdim? Quickly. Mənə gəldi. Sonra da yesterday zaman gəldi. Deməli, bu düzülüş düzdürmü? Düzdür. Və artıq da digərlərində istifadə edə bilərsiniz. Examples-larda elə bildiyiniz qayda da sadəcə nəzəri formasıdır. 3rd adverbs usually go after verbs, but before adjectives and other adverbs and participles. Düzdür. Çünki zəfrlər deməli təyin etdik feillərdən sonra gəlir adətən, adətən. Amma əgər o zərf sıfatı, zərfi partisip ilə təyin edirsə, o zaman önündə gəlir. Bəli, düzdür. Məsəl üçün, məsəl üçün bax mən deyirəm ki, she can run incredibly quickly. O inanılmaz dərəcədə sürətli qaçır. Incredibly nəyi hə, təzahid edir burada? Modify edir. Quickly, incredibly quickly. Zəf zərfi təyin edir və harda gəlir? Öndə gəlir. Və yaxud da deyirəm ki, adjective-i deyirəm ki, this is extremely easy. This test is extremely useful, extremely easy. Bax burada da təyin etdiyi sifətin önündə gələcək. Və yaxud da ki, participle-ların well educated dəyirəm məsələn çox səbatlı. Vella bilirsiz ki, ə, təyin etdiyi sözün ə, deməli partisipulun önündə gələrmi? Gələr. Deməli burada heç bir yanlış yoxdur. 4. Adverbs can be used in front, mid and end position. Artıq mən məlumatda qeyd etdim ki, bəli, həm front, yəni initial positionda, həm mid, həm də final position yaxud end positionda həm cümlənin əvvəlində, həm ortasında, həm də sonunda gələ bilər. Deməli burada bizim bir cədə yanlışımız oldu. O zaman D-ni götürürəm ki ol except one. 3-cü suala baxırıq. Üçdə deməli düzgün variantları seçməliyik. 1, Z adjectives. Bax bu gördüyünüz A-dan başlayan sifətlər ki var, mən onlarınını bilirsiniz, oxunuram. Bu sifətlər deyir ki, ant followed by noun. İsimlərlə işlənməz, düzdür. Çünki bu gördüyümüz sifətlər stative adjectives-dir. Və bunlar attributive adjective funksiyasında istifadə edilə bilməz. Yəni bunları biz ismin önündə yox, link verb-dən sonra verə bilərik. Bunlar predicative adjectives-lərdir. Ona görə də burada da deyir ki, əgər isimlə işlənməzs, deməli bu variant doğrudur. 2. The worst, costly, lonely, lovely, cowardly are derivative adjectives. Bu düzdür. Yəni bu sifətlər derivative düzəltmə sifətlərdir. Üçdə opinion adjective-lər fact adjective-lərdən sonra gəlir. Xeyr, yanlışdır. Çünki ümumiyyətlə bu sifətin düzülüşündə determiner varsa, rəqəm varsa, determiner bu heç bu yəni düzülüşün önündə gələcək. Amma sifətləri ki düzürük, opinion adjective-lər həmişə birinci gəlir. Opinion adjective-lər ilk gələcək. Burada isə deyir ki, fact adjective-lərdən sonra gəlir. Xeyr, üç yanlışdır. Dörddə deyir ki, edli sifətlər insanın hisslərini təsvir etdiyi halda, ingilis sifətlər nəticəni bildirir. Bəli, düzdür. Məsələn, deyirəm ki, I am bored, mən darıxıram. Yəni o deməkdir ki, mən özümü darıxdırıcı, darıxmış hiss edirəm. O mənim feel, hiss etməyimdən bəs edir, düzdür. İngilisdə məsəl deyirəm ki, my lessons are boring. Məsəl mənim dərslərim darıxdırıcıdır. Bu zaman isə o onun mən nəticəsindən bəs edirəm. Yəni bu dərslərin nəticəsi odur ki, can sıxıcıdır effekt, yəni effekti təsvir edir. Bu da doğru variantdır. Deməli gördünüz kimi 1, 2, 4 düzdür, 3 səhvdir. Düzləri seçiriksə all except 3, yəni hamısı düzdür, 3-dən başqa. B variantını düz götürürük. İndi isə baxırıq 4-cü testə. 4-də biz round var, ə, yəni səf axtarırıq. A variantında rather, too, enough, very, so degree adverb-lərdir. Bəli, bu düzdür. Degree adverbs ya da ki measure adverbs deyirik biz. Yəni baxın, bu very, enough, nearly, almost, rather, extremely, hardly, so, too bax bunlar degree adverb-lər gedir. Ya da bunlara measure adverbs də deyirlər. Yəni ölçü bildirən zərflərdir. Düzdür. Yəni siz bilirsiz də ki, zəfirlərin axı növləri var. Time adverbs var, adverbs verbs of frequency, interrogative adverbs, quantity adverbs, yəni burada növlərindən bəhs edir. Birincisi deməli düzdür. Ondan sonra 2-yə baxırıq. B variantında now, then, today, tonight, lately time adverbsdir. Əlbəttə ki, time adverbsdir, çünki zaman zərfləridir. Və time adverblər özləri də definite time adverbs və indefinite time adverbs ola bilər. Məsələn, yesterday, today, tomorrow bunlar definite time adverblərdir. Dünən, bu gün, sabah. Yaxud da ki, sadəcə ola bilər ki, məsəl nədənsə öncə, sonra, soon, tezliklə, after, sonra, before, ə, əvvəl. Bax, bunlarda indefinite time adverblərdir. Amma nəhayətində B də düzdür, da. C də often, sometimes, usually, always, really frequency adverb-lərdə. Frequency də nə deməkdir? Bir şeyin baş vermə sıxlığını bildirir. Baxın, bir var time adverb çox adam bunları qarışdırır. Time adverb-lə bu eyni şey deyil. Time adverb-lərdə bax o dəqiqə fikirləşin ki, nəsə bir şey deyirəm ki, məsəl üçün, nənəyə gələ nə vaxt getdin? Bir var deyirəm ki, dünən getdim. Bu bir dəfəlik bir şeydir, da, baş verdi. Ya bu gün gedəcəm, gedəcəm, ya getmişəm, ya sabah gedəcəm. Bir də var ki, adverbs of frequency. Burada artıq bir dəfə dan getmir söhbət. Burda nəyinsə baş vermə aralığı, sıxlığı, e, yəni diqqət, diqqətə çatdırırlar. Məsələn, nə qədər vaxtdan bir gedirsən, hər həftə, tez-tez, adətən, bəzən, heç vaq. Bu bir dəfəlik bir şey deyil da, yəni Neyse baş vermə sıxlığını bildirir. Və bunlara biz frequency deyirik. Present simple-a zaman zərfləridir. Və cümlədə də how often sualına cavab verir, when sualına cavab verə bilməz. Hətta 5-ci sinif ingiliscə dərsləyində də variantı dəstəklə. Çünki when-lə cavab verə bilməz ya axı when nə zaman deməkdir? O zaman biz deyirik məsələn yesterday, dünən. Amma bunlar sıxlıq bildirir deyə nə qədər vaxtdan bir sualına cavab verir. Və bunlar frequency adverblərdir, düzdür. D variantında deyir ki, quickly, rather, hardly, highly niyəli mə bunlar deyir deməli Manner adverblərdir. Mənə, yəni hərəkətin tərzini bildirən zəfirlərdir da. Məsələn, slowly, quickly, kindly, well, yəni necə bir işin necə edildiyini bildirirsə, bunlar tərz hərəkət zəfirləridir. Bəs yaxşı, axı yuxarıda biz dedik ki, məsəl razənə gördüz, götürdük ki, məsəl degree adverblərdir. Bu yanlışdır. Çünki manner quickly mənədir. Amma ki, məsələn, burada artıq nearly, rather və hardly, biz bunların özünü də götürürük adverbs of degree ya da adverbs of measure. Çünki baxın da bir şey olduqca maraqlıdır. Yüksəldim mən hardly özü deyirəm məsələn nearly təxminən, bunlar özləri də extremely, enough, bunlar özü dərəcə bildirir deyə. Bunlar mənə necə olsun ki, bir işin necə edildiyini axı hardly bildirə bilməz axı? Bir var deyirəm sən sürətlə danışırsan, ehtiyatla qapını örtürsən, necə örtürsən, necə danışırsan, bir işin necə etildiyini bildirən zəfrlər mənədir. Amma bunlar axı necə desin ki, təxminən, necə deyil. Hardly güclə demək olar ki, inkarlıq verir eva cümləyə və bunlar deməli mənə deyil. Ona görə də D variantımız elə ron olan variantdır. Səhvdir. Yəni də isə luckily, unluckily, unfortunately, fortunately bunlar comment adverblərdir. Bəli, comment adverblərdir. Elə cümlənin adətən əvvəlində gəlir, cümlədən vergüllə ayrılır və comment adverblər cümlənin bir üzvünə deyil, bütövlükdə cümlənin mənası ilə bağlı olur. Bu da doğrudur. Deməli 4 də cavabdir bəşin şərtinə oxuyaq, sonra keçək suala çünki bu tərəfdə səhifənin bu tərəfində deyil. Define the correct type of adverbs to complete the statement correctly. Yəni fikri düzgün şəkildə tamamlamaq üçün adverblərin növlərini müəyyən edin. Gəlin edək. Növbəti, deməli, bax burada növbəti sualla bağlı verilmiş qayda da odur ki, şərti oxu və tap görə hansı zərfdir. Adverbs add information about the speaker's opinion of events. Hadisəyə olan danışanın, deməli, hadisəyə olan münasibətini bildirir. Deməli, mənim münasibətimi bildirir. Mənim kommentimi, yəni şərhimi bildirir ki, görə-mən məsələyə necə yanaşıram. Bədbəxtlikdən, xoşbəxtlikdən, nə yaxşı ki, düzünü desəm. Bax buların məsələn ə, öz rəyimizi bildirən zəfrlərə biz comment adverblər deyirik və ona görə də bizim cavabımız comment olacaq. Və təbii ki, burada başqa zəfrlərin də artıq siz bildiniz ki, məsələn, place yer bildirən zəfrlərdir. Məsələn, biz deyərdik ki, hədbəli baş verən hadisənin yerini place yaxud da direction bildirir. abroad, here, there, outside, below, around və s. mənə dedik necə olduğunu bildirir. tərz hərəkət zərfidir. necə? məsələn, diqqətlə, sürətlə, yavaş. degree adverblər dedik ki, very, enough, nearly, almost, hardly, rarely, extremely. yəni bulara manner adverb də deyirik, degree adverblər də deyirik. frequency adverblərə isə biz dedik ki, sıxlıq bildirən, yəni bu present simple onun zaman zəfirləridir. və bunlar da deməli Təbii ki, burada bizim bizə deyir ki, danışanın point of view-sunu bildirir də. Yəni fikri olan münasibətini biz o zaman ə, bu variantlardan heç birini deyil, sadəcə D variantını götürməliyik ki, comment adverb-lərdir. Baxırıq 6-cı suala. Baxın, burada no və zen var, görürsüz ki, no və zen var. Deməli, bizə birinci tərəfdən müqayisə dərəcəsi lazımdır. Ona görə də gəlin bax late, lastdır. Bunları çıxaq. O ki qaldı late və latə. Late, -ə. late -ə başqa şeydir da. Məsələn, bax bu 2 t-nə yazılan latə sözü, writinglərdən də bilərsiniz. Məsələn, IELTS task-unda da task-usunda da istifadə oluna bilən bir ifadədir. İfadələrdən biridir. Məsələn, ə, Biz iki şeydən danışırıq. Öncəki ismə istinad ediriksə deyirik the former, yəni onu təkrarlamamaq məqsədi ilə. Məsələn bu cümlədə deyir ki, ə, məsəl üçün he offered to choose between a better salary and a flat in the city center. Daha yaxşı maaş ya da şəhər mərkəzində bir mənzil təklif edildi və o seçdi hansını. Deməli, burada iki şey təklif edilib. Biri salary, ikincisi isə flat. Əgər o seçən insan birincini seçsə, deyəcək ki, the former, former. İkincisini seçəndə deyirik the latter. Artıq biz öncəki adın çəkdiyimiz sözü təkrarlamamaq məqsədi ilə bu sözlərdən istifadə edirik. Deməli, ikinci tərəfdə də cavabımız deməli, bax bu latter özü müqayisə deyil. Ona görə onda çıxmalıyam. Demək istədiyim odur ki, yəni bu müqayisə dərəcəsi deyil. İkisindən sonuncu deməkdir latter. Former ikisindən öncəki deməkdir bu mənada. Və ona görə də bizim qalır A variantımız. Birinci tərəfdə no və zənə görə later müqayisə dərəcəsi later no late çatdan, yəni oktyobrun 1-dən gec olmayaraq. İkinci tərəfdə isə ikisindən sonuncu ifadəsi, yəni latədən istifadə edəcəyik. Cavab A. Baxırıq 7-ci suala. Deməli biz only-dən düzgün şəkildə istifadə etməliyik. Birinci gəlin only-nin özünü tanıyaq görək bu only nədir. Only zərflə ola bilər cümlədə <coughs> və yaxud da particle deyirik və limiting particle kimi istifadə olunur və cümlədə vurğuladığı sözün yanında istifadə olunur. Məsələn, nəyi vurğulamaq istəyiriksə və o zaman o, məsəl edirəm ki, it was only a joke. Bu sadəcə bir zarafat idi. Və ya hətta deyə bilərsiniz ki, I do it I did it only for fun. Just for fun deməkdir. Only for fun, yəni sadəcə əyləncə üçün etmişəm, başqa bir şey üçün yox. Və burada only o zaman the artikl ilə istifadə olunmaz, çünki biz bilirik axı ki, artıq adverbdürsə, zəf dəsə özündən sonra isim gəlməyəcək və biz bunu z artikla istifadə etmirik. Deməli onlynin zərf olmaqdan başqa bir də ki, attributiv adjective olma funksiyası var da. Yəni həm də deməli sifət olur only. Və only sifət olanda elə attributiv adjective kimi təyin etdiyi ismin önündə gəlir və qrupda sadəcə bir dənə insan ya bir dənə bir əşya ya bir dənə nəyisə vurğulamaq üçün istifadə olunur və elə adətən də z artiklı ilə istifadə olunur. Adətən deyirəm çünki məsələ deyə bilərəm ki he is my only child. Burada artıq the artiklu verə bilmərəm çünki possessive adjective-də istifadə etmişik. Başqa determinerdən o zaman the olmayacaq. He, was, he is my only child. Amma digər cümlələrdə adətən sadəcə bir dənədən bəhs edirik deyə elə hə the artiklu ilə də istifadə edilir. Ona görə də she was survivor of the plane crash o təyyarə qəz qəzasında sağ qalan yeganə deməli sağ qalan insan olubdur və nədən isə bircə dənə bu alıbdır və o zaman da biz normal isimdir. Önündə də biz only-dən istifadə edirik. Və və o zaman yenə də deyirəm ki, müəyyənlik var da burada. E, bu təyare qəzasından yeganə bir nəfər qalıb, o da odur. Və o zaman ona görə də biz bunu the article-dan istifadə edirik. Və ikinci tərəfdə isə, onsuz da biz bilirik ki, countable fireslarla only few olacaq. Countable fireslarla the only few, only few, only a little, only some. Adi countable bilir ki, only 3 dənə, e, deməli countable 3 dənə bilər. Only few, only a little, only some. Həmin qaydadır. Artıq burada ən old olmayacaq ki. Ya A-dır, ya B-dir. A-da da olmayacaq çünki survivor tək sayılabilən tək, tək isimdir, nəsə bir təyin edicisi olmalıdır. Və only sözü ilə təyin olunduğu təqdirdə də qarşısında the artiklından istifadə edirik və ona görə də cavabımız B variantodakı yeganə sağ qalan survivor ikincidə isə only few seconds. Baxırıq 8-ci suala. We need a skilled özündən sonra participle 2 var və ə, deməli skill participle 2-nu təyin edib önündə gələ bilə zərflər. Biz bilirik ki, zərflər bir hərəkəti, yəni feili, zərflər participulları, zərflər sifəti yaxud digər bir zərfi də təyin edə bilər. İndi participle 2-nun önündə high skilled deməyəcək də. Bu sifətdirsə, onu artıq biz zərlə təyin etməliyik. Və siz bilirsiniz ki, high özü məsafəcə yüksəklik, hündürlük bildirir, amma bizə yüksək dərəcədə, yüksək bir var məsafədir. Məsələn, hansısa quş daha yüksəkdən uçur bu high-dır. Amma high li yüksək dərəcədə deməkdir və bu cür anlayışlarda biz high, high skill deyə bilərik. Bilmərik, burada həqiqi mənada məsafədən danışılmır. Yüksək dərəcədə bacarıqdan gedirsə söhbət, təbii ki, high li olacaq. O zaman high-ları çıxmalıyıq, çünki məsafəcə hündürlük söhbəti yoxdur burada. Eləcə də müqayisə dərəcəsi çıxmalıyıq. Cümlədə heç bir müqayisə yoxdur və birinci tərəfdə necə ki biz bilirik də ki, məsəl üçün well paid, well educated well Well manat well sözü özü də zərfdir və participle toların önündə işlənir. Burada da highly skilled, yəni yüksək bacarıqlı mürəkkəb zərf yaraddıq beləliklə deməli birinci tərəfində zərf gəldi, participle tonu təyin etdi. Və ikinci cümləyə baxırıq indi görək nə olacaq the job demands a uh, level of uh, concentration və biz bilirik ki high özü həm sifətdir, həm zərfdir, amma highly ancaq zərfdir və yüksək dərəcədə deməkdir. Onun uh, yüksək dərəcədə olduğu üçün, yəni sifət kimi işləmə bir funksiyası yoxdur. Burda isə artiklla ismin arasında, artiklla ismin arasındadır. Yuxarıda baxın, burada participle 2-nun önündə idi, biz zərf verdik. Amma burada ismin önündədir. Axı zəfflər ismi təyin etməz, ona görə də zərf olan variantı çıxırıq. Qalır cavabımız the variant a highly skilled educated workforce and ikinci tərəfdə də a high level of concentration yəni konsentrasiyanın diqqəti cəmləmənin yüksək səviyyəsi burada da bizə iki yəni sifət variantı lazımdır baxırıq 9-cu testə ron yəni səhfi tapmalıyıq kitty looked furiously at First sister bu düzdür. Qəzəplə baxdı deyir. Look at baxmaq bu düzdür. Looks beautiful. Burada görünmək mənasındadır. O zaman link verbdür və sifətlə istifadə olunacaq, düzdür? C-də a new manager is as resolute as as asın arasında adi dərəcə, bu da düzdür. D variantında if i had known you live so far bilsəydim çox uzaqda yaşayırsan i would have left so biraz daha tez çıxardım. A little-dan sonra da müqayisə dərəcəsi istifadə olunub, bu da düzdür. Lack of exercise and high fat diets have been long known to be factors in heart attack. Ürək ə, tutmalarında deməli lack of exercise and high fat diets yüksək kalorili yeməklər, az idman etmək uzun müddətdir bilinən səbəblərindəndir ürək tutmasının. Yəni burada yeganə bir səhv odur ki, high fat sözü özü devsdə yazılan bir sifətdir. High fat. Yəni biz bilirik ki, compound adverb, compound adjectiveslər, yəni çoxdur ələcəklər ki, devsdə yazılır. High fat özü də devsdə yazılır. Hərçənd ki, hərçətkə burada olan yeganə səhv budur da. Yəni yoxsa high fat diet sözü səhv deyil. Yəni dictionarylərdə də tapa bilərsiniz. Lüğətlərdə sadəcə devsdə yazılır. Amma devsdə yazılmanı testlərə tətbiq etmək o qədər düzgün deyil, məsələn, çünki nəyə görə? Çünki bəzi hətta beynəlxalq səviyyəli dictionarylər, lüğətlər var ki, onlar ümumiyyətlə defsi qəbul etmirlər. Yəni investor durğu işarələrinə o dərəcədə məsələn fikir verməyə üstünlük vermirlər, hətta son dövrlərdə native teacherlər özləri belə deyir ki, imtahanlarda çalışırlar ki, ümumiyyətlə defs məsəsini defsdir, durğu işarələrlə məsələsini tamamilə yəni yavaş-yavaş sıradan çıxartsınlar ki, heç kəsin balı sırf punctuation-a görə getməsin. İndi burada da high fətin yəni səhv odur ki, defslə yazılır. Və burada isə defssiz verilibdir. Ona görə də yeni səf götürürük yoxsa belə sifətin işlənməsi, zərfın işlənməsi, yəni belə bir səf yoxdur. Baxırıq ona, onda isə zərflərin adlarını, deməli, düzgün şəkildə verməliyik. Birincisi, unfortunately cümlə əvəlində gəlir, vergüllə ayrılır. Biz dedik ki, bunlar comment adverbs-lərdir. Yəni bunlar modal sözlər kimidir. Modal words. Modal feillər yox, amma modal sözlər kimidir. Və cümlə başında gəlir, vergüllə ayrılır. Deməli, 1 olacaq comment adverb B. 2-də We have been to this museum lately. Boom, muzeydə olmuşuq. Nə zaman olmuşuq? Deməli zaman bildirir. Lately, son zamanlar, 2-də. 3-də she usually, usually, sometimes, often, heva, bunlar adverbs of frequency dedi, sıxlıq bildirən zərflərdir. 4-də isə he agreed to play this role unwillingly, yəni könüllücəsinə oynamağa razı razlaşdı. Necə? Könüllücəsinə bu da olacaq. Bir işin necə edildiyini bildirən zərflərdir. Mənə, yəni təzb bildirir. B, D, AC cavabımız C variantı olacaq. Yuxarıdakı testlərdə artıq bunların növlərini, adlarını da çəkdik, zəfirlərə, nümunələrə də verdik. Bu artıq asandır. Çünki burada da növlərini tapmalıyıq. Bir də actually cümlə başında gəlir, vergül ayrılır. Yəni comment adverbdür. Bir də adıdır. 2-də she spoke very loudly. O çox yüksəkdən danışır. Necə danışır? Bir işin necə edildiyini bildirən zərflər mənə, yəni tərk hərəkət zərfləridir. 3-də it is rather cold. Biz dedik ki, rather, nearly. Biz bunları nə götürdük? Degree adverblər götürdük. Yaxı meca, yaxud degree də deyə bilərik. B variantıdır. A, D, B doğru cavab A variantı. 12-də yenə də zəfrlərin adlarından istifadə etməliyik. Əgər zəfrlərin adlarında probleminiz varsa, siz məsələn özünüz oxumaq istəyirsinizsə, Orucumusaevin vebsaytından oxuya bilərsiniz adverb mövzusunu. Orda da var. Yəni digər vəsaitlərdə də var. Orucumusaevdən də oxuya bilərsiniz zəfrlərin adlarını və onlara aid nümunələrlə tanış ola bilərsiniz. Deməli, bir də birinci də he always, always, sometimes, usually biz dedik ki, bunlar frequencydir. 2-də he acted prudently o tədbirli aparırdı, tədbirli davranırdı. 9-cu sinif lüğətindən də prudently diqqətlə, tədbirlə davranırdı deyirisi. Necə davranırdı? Tədbirli, ehtiyatlı. O zaman da necəliyini bildirirsə, mənədir, tərzdir. 3-də fortunately, unfortunately cümlə başında gəlib vergüllə ayrılıbsa comment adverbdür yəni şərh bildirir, bizim point of view-umuzu bildirir də fikrə münasibətimizi. Nothing exciting has happened recently. Son zamanlar nə zaman? Son zamanlarda. Bu da, bu da time adverb-dür. Deməli, C B C B D A, C B D A oldu cavab A variantı baxırıq 13-cü testə. Bir də how could you explain this question? Bu sualı siz necə izah edərdiniz? Gördünüz ki, burada sualın yaranmasında istifadə edilibdir how-dan. Biz də bunu götürürük interrogative adverb, yəni sual zərfidir birincisi. Sonra how he escaped from the jail, from jail is a mystery to everybody. Hər kəs üçün bir sirdir. Baş cümləyə sual verdik. Nədir hər kəs üçün bir sir olan? Deməli, baş və budaq cümlənin bağlanmasında bir vasitəçidir. Burda How bir sirdir. Nədir sirri olan onun həbsdən necə qaçdığı. Mütləq budaq cümləsini baş cümlə ilə bağlayıbdır bu how. Bu baş cümləni budaq cümləninə bağlay bağlayıbsa, deməli nə rol oynadı burada conjunction kimi sanki bağladı da bir-birinə. O zaman da biz buna nə deyirik? Conjunctive adverb deyirik. Çünki iki baş və budaq cümlənin bir-birinə bağlanmasında iştirak etdi olacaq C. 3 də alike the method how. Ümumiyyətlə relative adverb, relative pronounlar bilirsiniz də, relative pronounlar məsəl hü that those bunlar pronoundur amma relative adverb olsun relative pronoun olsun onun önündə isim dayanacaq. İsim dayanacaq əksərən. Ya da əvəzlik də dayana bilər. Boşluğun önündə, önündə isim olmalıdır ya əvəzlik olmalıdır və nisbi e, deməli nisbi əvəzliklər və nisbi zəfllər də həmin ismə aid olur. Burda method sözünə aiddir deyə önündə isim dayanıbsa relative adverb deyirik buna. Deməli A C B. AC B isə C variantında. 14-cü sualda uyğun sözdən istifadə etməliyik. Nə deyir? Deyir ki, which of the words in bold is suitable for the blank. Blank boşluq deməkdir. Suitable də uyğun deməkdir. Yəni aşağıdakı boşluğa bold da bax belə qalın hərflə yazılmış deməkdir. Capital letter böyük hərflə yazılmışdı. Bold da qalın yazılmış. Yəni birdən deyirsiz ki, şərtində problem oldu. Yəni aşağıdakı boşluğa Hansı o qalın hərfsə yazılmış söz uyğundur və siz də baxacaqsınız How is Nina's preparation for the race? Yarış üçün Nina'nın hazırlıqları necə gedir? Great. Əla. With the approaching competition Nina is on training more. Baxın, ə, deməli deyir ki, Nina daha çox məşq etməyə istəklidir, həvəslidir. Və bu bilir ki, keen on ifadəsində də keen on bir şeyi willing deməkdir. Yəni willing tu, yəni istəkli olmaq, həvəsli olmaq və özündən sonra da kin on onla işlənir. Kin on özü də fel gələcəksə gerundla işlənməlidir özündən sonra. Və salam, a variantımız düzdür kin on. Artıq bu digər variantlar, <coughs> məsəl sharp pain kəskin ağrı deməkdir, amma o sharp çalışır deyə bilməri, kəskin. Blunt küt deməkdir. Məsələn, yazmır, kəsmir, ə, blunt darıxdırıcı mənasında da blunt, yəni burada küt, yazmayan ə, karandaşdır. Cold soyuq, soyuq silah mənasındadır. Dull darıxdırıcıdır, amma bura gedər ə, expression olaraq keen on training cavaba. 15-ci sualımız yenə collocationlara aiddir. Collocationlar nədir? A group of words that can can be used together. Yəni birlikdə istifadə oluna bilən sözlərdir. Harda elə məna düz gəlirsə, biz Azərbaycan dilində bu məna, bu sözdə düz gəlir, biz onları təbii ki istifadə edə bilməliyik. İkisini bir yerə qoyub, yəni o collocationlar üçün biz əslinə qaldıqda collocation çox-çox əhəmilidir. Çox Tək-tək sözləri öyrənməkdən biz bunları bilməliyik. Collocationları Collocation in Use, collocationlar kitabından yaxud internetdən də öyrənmək olar və elə eləcə də language backgroundu istəyir də. Yəni bu az-az az-az ingiliscə öyrəndikcə insanın qarşısına çıxdıqca yadda qalır yəni. İndi burada deyir ki, məsələn, chest pain, ağrı sözünə birləşə bilər bunlardan hansı? Məsələn, biz bu collocation'lar kitabında da var. Pain sözünün məsələn hansı collocation-ların istifadə oluna bilməsi? Bir neçə var yəvdə deyə bilərik. Baxın, məsələn, ə, kəskin ağrı deyərik sharp pain. Cüzi, zəif ağrı, sərt olmayan ağrılara slight pain deyə bilərik. Eləcə də məsəl üçün cansıxıcı ağrılar var insanın. Biz deyərik ki, məsələn, çox da dəhşət ağrımır amma sinir pozucudur da biz ona deyirik dull pain. Məsələn, dull pain özdə collocation kimi istifadə olunur. Chronic pain deyə bilərik. Məsələn, uzun müddət xronik xəstəliklərdən əziyyət çəkən kimi, yəni uzun müddət davam edən ağrılara da chronic pain, chronic pain deyə bilərik bax belə. Və həmçinin soothing pain, soothing pain, yəni bir neçə cür sifətlə base ağrı sözünü istifadə edə bilər. Eləcə də feillər də var ki, məsələn, pain ilə istifadə oluna bilər, ağrını yüngülləşdirmək. Bunları özünüz araşdırarsınız. Və burada sadəcə məsəl bu ifadələr heç biri yoxdur. Və dull pain ifadəsi var. Mən sadaladığımın hər biri də ola bilərdi pain-in qarşısında sharp, slight nagging, chronic, soothing, yəni bu sözlərin hansı peynə işlənsə düzdür. Burada isə doğru cavab. Yəni biz də deyirik, məsələn, burada deyir ki, küt bıçaq, yəni bıçaq kəsmir. Biz də bir də deyirik ki, nəsə məsəl üçün başımda küt bir ağrı var. Yəni çox da kəskin deyil, çox da kəskin deyil. Amma sanki kütdür da, yəni narahat edici bir ağrıdır. Ona da dull pain deyirik. 16-cı testə baxırıq. North America is a uh, continent in the world. Şimal Amerika dünyanın 3-cü ən böyük qitəsidir. 3-cü ən böyük deyirik. Elə Azərbaycan dilində də belədir. Elə birinci tərəfdə 3-cü ən böyük deyiriksə 3-cüdən sonra ən böyüyü istifadə edəcək. Yəni sifətin üstünlük dərəcəsi. 2-ciyə baxırıq. Ed is peak climbed by everyone. Baxın, məsəl highest peak ə, highest enough. Ə, enough özü adi dərəcə ilə işlənər. Highest özü də artikllaşdırılır. Ona görə də variantı yanlışdır ə ondan sonra ikincidə maç müqayisə dərəcəsi ilə işlənər. Artiklı da var, amma cümlədə müqayisə yoxdur. Birinci tərəfdə də ən böyük deyirsə üstünlük dərəcəsi olmalı idi. Bu variant yanlış olacaq. Yenə də C variantında hayəs üstünlük dərəcəsinin önündə artiklı yoxdur. Yanlışdır v və, və d variantı ola bilər higher peak çünki artiklu var. E variantında e higher peak climbed by far. Burada da yenə də müqayisə yoxdur ki, cümlədə e higher peak deməyimizdən ötürü daha yüksəkdir. Nədən daha yüksəkdir? Cümlədə comparison yoxdur. Sadəcə bir sadə bir cümlədir. V və elə bir dənə qaldı d variantımız. Birinci tərəfdə, birinci tərəfdə Hə, bu y-nin ümumiyyətlə sırası da səhvdir. Ha, bu da səhvdir. The largest third nə deməkdir ki? The third largest deməliyik də. 1-ci say, sonra sifətdən istifadə etməliyik. Bu da yerində səhvdir. D variantında isə North America is the third largest. Düzdür. The third sıra sayı, z-si var. Ə, ekranı təmizləyirəm. D variantına baxırıq. Sıra sayının önündə z artiklı var. 3-cü ən böyük kontinentdir. İkinci tərəfdə isə ə, sifətin üstünlük dərəcəsi z artiklı ilə istifadə edir. Edib. Baxırıq 17-ci testə. Düzgün variantı seçməliyik və biz baxırıq ki, cümləmizdə nothing bir inkar sözü varsa, digər bir inkar olmasın və biz də bilirik ki, hardly, scarcely, barely, rarely bunlar özü inkardır da. İnkarlıqla istifadə etməyəcəyik. Almost nothing olar. He said almost nothing at the meeting. O, demək olar iclasda heç nə demədi. Demək olar heç nə deməkdir. Və ikinci tərəfdə də hardly cümlə başında gəlib və inversiya baş verib. Keçmiş bitmiş zaman, sonra da keçmiş zamanlar istifadə edilib. D variantı düzdür. Bağırıq 18-ci suala. Hansı cümlədə at verb ron, yəni səf istifadə edilmişdir? 1-ci də suddenly the plane appeared over the sky-scrapers. Burada görürsüz ki, yüksəklikdən söhbət gedir. Məsafəcə yüksəklikdən söhbət gedəndə highly yox, high-dan istifadə edirik. High özü yüksək deməkdir. Highly yüksək dərəcədə. Onu adətən müzakirə danışlarla istifadə edirik. She can highly be recommended də olmaz. Yenə yəni, burada yüksəklikdən getmir. Yüksək dərəcədə tövsiyə edilirsə highly olacaq. Yanlışdır. 3-də he flew the boy higher than we expected. Bu qayısa dərəcəsində biz gözlədiyimizdən daha yüksəyə atdı yüksəklik, müqayisə dərəcəsi və zəm var. 3 düzdür. 4-də the couple has been highly suspicious. E, mücərrəd anlayışlarla yüksək dərəcədə şübhəli və biz highly-dən istifadə edirik. Deməli 3 4 düzdür, amma bizdən səhv istəyirdi. Ona görə də biz 1 və 2 E variantını götürməliyik. 19-cu testdə aşağıdakı cümlələrin, cümlələrin hansında adverb adverbs əvəz istifadə olunubdur? Wrong. Aşağıdakı cümlələrin hansında adverbs əvəz istifadə olunub? He is a pretty well known. Pretty sifətlərin önündə gəlib olduqca mənasını verir. Yəni olduqca məşhurdur, düzdür. 2-də she knew that she she should have talked to the guest prettily. O qonaqlarla çox gözəl, gözəl danışırdı. Yəni burada artıq adverb of mənədir. Tərk hərəkət zərfidir. Sifətlərin önündə gələndə isə ə, o zaman bildirir olduqca mənaslı verir. He was pretty distinguished. Ə, burada da sifətin önündə gəlib olduqca fərqlidir, özünə məxsusdur. I was pretty sure, olduqca əmin idim. Bu da düzdür. She dressed prettily. Burada yenə təz hərəkət zərfidir. O gözəl geyinib keçinmişdi. Yəni gördünüz kimi burada yanlış yoxdur. Deməli bizdən soruşurdu ki, hansı cümlələrdə wrong var? Biz də o dəqiqə çaşıb olofsəm götürmür ya. Şərtlə tapşırığı uzlaşdırmalıyıq. Hansıcünə də səhv var. Biz də sübut etdik ki, baxdıq ki, heç bir cümlədə səhv yoxdur. Heç bir cümlədə səhv yoxdursa, o zaman Nanozyme deyir ki, heç birində yoxdur. Baxırıq 20-ci suallar. 20-də deməli most appropriate, yəni ən most appropriate option for the sensors, yəni ən uyğun variant hansıdır? Although I arrived an hour bax məraq ki 1 saat gec gəlmişdim gec deyir. Son zamanlar demir lakelə çıxmalıyıq. Bir-ikinci tərəfə də baxırıq ki uh, and i tried to make up for lost time. Yəni itmiş vaxtı əvəz etmək üçün uh, make up for özü də phrasal verbdir kompensasiya etmək mənası var, əvəz etmək mənası var. I tried, tried-dan sonra hardly feyin önündə gələr. I hardly, məsələn, walk, mən güclə gəzirəm, güclə danışıram. Feyin önündə gələr. Feldən sonra hardly gəlməyəcək. Belə bu yerləri səftdə çıxırıq. Bir dənə qaldı e variantı. Gənə də yoxlayaq, yoxlayaq görək, auto arrived in our late. 1 saat gec. Onsuz da müqayisə yoxdur late-ə deyək. Burda in our late düzdür. Və ikinci tərəfdə də tried hard, yəni səylə çalışdım. Əlimdən gələni etdim ki, itmiş vaxtı ə, yəni əvəz edəm. Bu e variantını doğru götürə bilərik.